günləri bizim qonağımız Real Hərəkatının İdarə Heyətinin üzvü Azər Qasımlıdır. Biz Azər Bəylə Azərbaycanda baş tutacaq növbədən kənar prezident seçkilərini eyni zamanda Real Hərəkatının Azərbaycandakı ictimai siyasi fəaliyyətini müzakirə edəcək. Azər Bəy, elə üç sualım növbədən kənar prezident seçkiləri ilə bağlıdır. Real Hərəkatı yazılı bəyanat edərək buna öz münasibətini bildirdi. İstərdim belə siz də belə canlı efir vasitəsilə tamaşaçılara bu barədə məlumat verəsiniz. Yəni sizin mövqeyiniz nədir? Bizim mövqeyimiz ondan ibarətdir ki, biz hər zaman seçkilərdə iştirak etməyin tərəfdarı olmuşuq və bu gün də bu fikrimizi dəyişməmişik və bəyanatımızda da açıq şəkildə bunu ifadə etmişik ki, bizim sədrimiz İlqar Məmmədov hal-hazırda həbsdədir. Lakin İlqar Məmmədov həbsdən buraxılsa və onun seçkilərdə iştirak etmə imkanı olsa, biz seçkilərdə iştirak edəcəyik. Və dəfələrlə bildirmişik ki, biz hətta uğurlu bir namizədlə, güclü bir namizədlə seçkilərə qatıldığımız zaman, hətta bu saxtakarlıqların olduğu halda, bu saxta və hakimiyyətin göstərişi ilə iş başında olan seçki komissiyalarıyla da, yəni seçkiləri udmaq mümkündür. Yəni biz buna inanırıq və burada da əsas məsələ təbii ki, güclü namizədin olmasıdır. Və biz də hesab edirik ki, bizim belə bir güclü namizədimiz var və iktidar da Məsilqar Məmmədova güclü bir namizəd hesab edib ona görə onu həbsdə saxlayır. Amma bunun yanında da biz düşünürük ki, İlham Əliyevin bu şəkildə növbədən kənar prezident seçkilərini elan etməsi yanlışdır, qeyri-demokratikdir. Və açıq şəkildə onu göstərir ki, Azərbaycan iqtidarı xəlvəti bir seçki keçirmək istəyir. Yəni əsas alternativlərin seçkilərdə iştirak etməməsini çalışır və heç bir müzakirə olmadan, əvvəlcədən deyilmədən, ictimaiyyətlə bu məsələni müzakirə etmədən belə bir seçkilərin növbədə kənar seçkilərin təyin olunması biz hesab edirik ki, doğru deyil və düşünürük ki, irəlidə bunun çox mənfi nəticələri olacaq və bundan da, yəni bu nəticələrdən də uduzan tərəf təbii ki, həm Azərbaycan iqtidarı olacaq, həm ümumən bizlər hamımız olacaq, yəni Azərbaycan cəmiyyəti olacaq. Yəni bu belə etməzlər. Əgər seçki keçirmək istəyirsənsə, bunu yəni əvvəlcədən müzakirələr, əvvəlcədən bir ictimaiyyətə demək lazımdır. Amma açın deyim ki, bizdə belə deyək də bir şok effekti falan da yaratmadı İlham Əliyevin belə bir qərar qəbul etməsi. Çünki 2016-cı ilin referendum bir təcrübəsi var idi və həmin o referendumda da hər halda yadınızdadır da Müsavat Partiyası iştirak etmək istədi referendumda, amma onun 40 min imzasını tanımadılar və sonuncu etibarilə efiri hər kəs üçün bağladılar. Daha əvvəl də Respublikaçı Alternativ Təşkilatı da təşəbbüs qrupu yaradıb və referendumda yox demək üçün, yəni təbliğat aparmağı düşünürdü. Və o zaman hər halda yadınızdadır, Realın icra katibi Natiq Cəfərli həbs olundu. Onun yanında daha iki nəfər həbs olundu. Mənim ölkədən çıxışıma belə həmin ərəfədə qadağa qoyuldu. Yəni ciddi baskılar, ciddi təzyiqlər oldu və sonuncu etibarilə yəni elə bir vəziyyət yarandı ki, xəlvəti bir referendum keçirdilər və o saxta referendum nəticəsi ilə də yeri gəlmişkən indi İlham Əliyev növbədən kənar prezident seçkilərini təyin etmə səlahiyyətinə yiyələndi. Belə, yəni biz bu seçkiləri irəlidə keçiriləcək seçkiləri qeyri-demokratik indidən adlandıra bilərik. Çünki bunun proseduru, yəni ümumən bu kampaniya ümumən demokratik demək ki, prosedurlara ümumən uyğun deyil. Dediyim kimi daha əvvəlcədən heç bir müzakirələr olunmadan belə növbədən kənar seçkilər elan olundu. İki əsas siyasi rəqib olan İlqar Məmmədov həbsdədir. Azərbaycanda bildiyiniz kimi 150-yə yaxın siyasi məhbus var.
blogerlər, jurnalistlər həbsdədir və belə olan təqdirdə təbii ki, bu seçkiləri indidən, yəni qeyri-demokratik adlandırmaq olar və Real da öz bəyanatında bunu açıq şəkildə ifadə edib ki, biz Azərbaycan xalqını, seçiciləri seçkilərdə iştirak etməməyə çağıracaq. Azər bəy, çıxışınızda qeyd edədiniz ki, yəni biz əminik ki, uğurlu bir namizəd olarsa, bu uğurlu namizədlə seçkiyə gedib qələbə qazanmaq mümkündür. Siz uğurlu namizəd deyəndə, yəni kimi nəzərdə tutursunuz? Bu Realın üzvü olan şəxs olmalıdır, yoxsa hər hansısa bir siyasi partiyanın da üzvü ola bilər və yaxud da ki, cəmiyyətdə bir neytral bir insan da ola bilər. Yəni siz kimi nəzərdə tutursunuz uğurlu namizəd deyəndə? Uğurlu namizəd deyəndə mən təbii ki, konkret Realı nəzərdə tutmuram. Yəni mən sadəcə mənim demək istədiyim odur ki, bugün Azərbaycan cəmiyyətində daha çox siyasətçilər arasında təbii ki, daha çox reytingi olan bütün sosioloji belə deyək də və yaxud sosial Facebook-da, nə bilim, başqa sosial şəbəkələrdə, əsasən Facebook-da da bütün sorğularda qalib gələn namizəd və yeni müəyyən məndə yəni cazibəsi olan bir namizəd, həm xaricdə tanınan, həm də təbii ki, Azərbaycan cəmiyyətində tanınan bir namizəd. Elə bir namizəd ki, hansı ki, əsasən həm Bakıda, həm də böyük şəhərlərdə böyük uğur qazana biləcək bir namizəd. Hansı ki, böyük bir, belə deyək də, insanları mobilizasiya, cəmiyyəti mobilizasiya edə biləcək bir namizəd. Hal-hazırda belə bir namizəd olaraq biz İlqar Məmmədov. Yəni, indi məsələ ondan deyil ki, indi mən realçıyam, İlqar Məmmədov da real təşkilatın sədridir. Yəni, sadəcə indi təsadüfən bu belədir, belə deyək də. Amma sözün açığı, yəni İlqar Məmmədov olmasaydı, başqa birisi olsaydı, təbii ki, biz onu da dəstəkləyə bilərdik. Amma hal-hazırda vəziyyət gətirib ki, İlqar Məmmədovun biz hesab edirik ki, və nəinki biz, hər halda gördüyümüz odur ki, Azərbaycan cəmiyyəti ümumiyyətlə düşünür ki, ən uğurlu namizəd bugün İlqar Məmmədov və əsas alternativ də yeri gəlmiş ki, İlqar Məmmədovdur. Və hətta mən onu da deyərdim ki, bu seçkilərin, növbədən kənar seçkilərin keçirilməsinin də ən əsas səbəblərindən biri və yaxud bir neçə səbəblərindən biri məhz Avropa Şurası ilə Azərbaycan hökuməti arasında bugün yaşanan problemdir. Belə ki, martın 1-nə qədər Avropa İnsan Hakları Məhkəməsi ilə Azərbaycan hökuməti arasında kommunikasiya bitməlidir və yaxın elə bil ki, 3 ay ərzində İlqar Məmmədovun həbsdən azad olunması məsələsi gündəmdə olacaqdır. Və elə bil ki, bunu tezləşdirmək üçün Azərbaycan iqtidarı daha doğrusu bunun qarşısını almaq üçün, yəni İlqar Məmmədovun seçkilərdə iştirakının qarşısını almaq üçün növbədən kənar prezident seçkilərinə getmək qərarını tutdu. İndi mən demirəm ki, əsas yalnız bu səbəb var. Təbii ki, başqa səbəbləri də var, sözsüz ki, amma əsas səbəb kimi mən bunu da görürəm. Azərbaycan, bax, qeyd elədiniz ki, yəni İlqar Məmmədov cəmiyyəti mobilizə, İlqar Məmmədovla siz cəmiyyəti mobilizə edib seçkini qazana bilərsiniz. Yəni mən buna tam əminəm. Buna İlqar Məmmədov da qadirdir. Siz özünüz də seçkiyə yetsəniz İlham Əliyevi məğlub edə bilərsiniz. Burada məsələnin digər tərəfi. Mən belə düşünmürəm sözün açığı. Amma məncə siz qalib gəlirsiniz. Mənim fikrimcə, yəni bu məsələnin bu tərəfi. Məsələnin digər tərəfi isə, yəni seçkidə qalibiyyət olandan sonra belə deyək də protokollar açıqlanır və belə deyək də hamı baxır ki öz üzvlərini, nümayəndələr baxır ki seçkidə məsələn qalib müxalifət nümayəndəsi sizin nümayəndənizdir və beynəlxalq təşkilatlar da seçkinin nəticələrini tanımırlar, bütün beynəlxalq təşkilatlar. Bizdə ən böyük problem bundan sonra, yəni mobilizə oldu, yaxşı seçki kampaniyası təşkil oldu, seçkidə qələbə qazanıldı. Bundan sonra yəni ki, B variantı var, amma uğursuz olur. Yəni, sizin belə deyək də uğurlu alına biləcək, bu, yəni siz iştirak eləməmişsiniz, biz bilmirik. Sizin belə bir planınız, variantınız varmı ki, yəni seçkidə sizin namizədiniz qalib gəldikdən sonra hansı addımlar atacaqsınız və bu günə qədər addımlar atmış partiyalardan fərqli addımlar atacaqsınız, yoxsa ki, siz də onlar kimi qərarlar verib addımlar atacaqsınız?
Əvvəla bir şey deyim ki, Azərbaycan tarixində hələ indiyənə qədər elə bir seçki olmayıb ki, müxalifət orada ciddi şəkildə qalib gəlsin. Yəni mən qalib gəlmək deyəndə nəyə nəzərdə tuturam? Yəni biz elə bir seçki kampaniyası aparmalıyıq ki, onun nəticəsində insanları inandırıb maksimal dərəcədə seçicini seçki məntəqəsinə gətirmək lazımdır. Yəni söhbət nədən gedir? Söhbət ondan gedir ki, 60, 70, bəlkə də 80 faizi reallıqda seçkilərə gətirmək. O, ya, belə deyək də, saxta 80, 70 faizləri mən demirəm. Məhz həqiqətən 70, 80 faiz insanı inandırıb seçkiyə gətirmək lazımdır. Hətta 60 faiz də yetər yeri gəlmişkən. Hələ Azərbaycan tarixində mən belə bir faktı bilmirəm. İndi 2003-cü ilin faktını deyə bilərlər, amma mən şəxsən bunda əmin deyiləm ki, 2003-cü ildə, məsələn, həqiqətən də 60, 70, 80 faiz seçkilərə gəlibdir. Düzdür, müxalifət üçün ən uğurlu bir kampaniya olmuşdu, sözsüz 2003-cü il kampaniyası. Amma mən başqa şey deyirəm. Mən deyirəm ki, baxın, uğurun, belə deyək də, formulası nədən ibarətdir? Elə bir kampaniya keçirmək lazımdır ki, bir daha qeyd etmək istəyirəm. 70-80 faiz və yaxud da 60, 60-dan 80 faizə qədər. Seçicilər gəlsin seçkilərə. Və onların da 60 faizini, 70 faizini almaq lazımdır. Bax, əsas məqsəd bundan ibarət olmalıdır. Yəni, əzici üstünlüyə nail olmaq lazımdır. Bu da mümkündür. Amma bunun üçün uğurlu bir namizəd lazımdır və bunun üçün də güclü bir kampaniya aparmaq lazımdır. Və maksimal dərəcədə insanları mobilizə etmək lazımdır. Könüllüləri mobilizə etmək lazımdır. Bax, bir sual verim sizə. Azərbaycan müxalifəti indiyənə qədər nə vaxt könüllülərlə çalışıb? Nə vaxt könülləri, yəni öz partiyasının üzvü olmayan insanları prosesə cəlb edə bilibdir? Bunu birinci dəfə edən Azərbaycan tarixi də mən sizə deyim. Respublikaçı alternativ təşkilatı olub. Mən indi özümüzü tərifləmək üçün bunu demirəm. Mən sadəcə faktı deyirəm sizə. Məsələn, Respublikaçı alternativ təşkilatının, bax, tam səmimi deyirəm sizə, 2013-cü ildə 30-40 nəfər üzvü var idi. Amma biz İlqar Məmmədovun imza kampaniyasına 500 nəfər adamı cəlb edə bildik. Və bu insanların da heç biri Respublikaçı alternativ təşkilatının üzvü deyildi. Onlar sonradan bizə üzv oldular. Yəni mən nə demək istəyirəm? Mən demək istəyirəm ki, elə bir kampaniya aparmaq lazımdır ki, maksimal dərəcədə, yəni müasir bir kampaniya aparmaq lazım. Maksimal dərəcədə insanları, seçiciləri demək, mobilizə etmək, seçkilərə gətirmək, onların böyük bir əksəriyyətin səsini almaq. Sonra da təbii ki, indi siz təsəvvür eləyin ki, 60% səsini almışsınız. Təbii ki, o 60% səsi oğurlanacaqsa, o 60% bir faizinin, heç olmasa bir faizinin meydana gəlməsi Azərbaycanda ciddi dəyişikliklərin olması anlamına gələcək. Məsələ burasındadır. Və biz də təbii ki, belə bir kampaniya aparacaqsa, biz qalib gələcəksə və bizim səslər oğurlanacaqsa, biz evimizdə oturmayacaq. Biz də meydanda olacaq, xalqla bir yerdə. Və xalqı da təbii ki, meydanlara dəvət edəcək. Yəni Amma ənənəvi müxalifətin metodu da belə başa düşdüm. Necə? Yəni müxalifətin ənənəvi metodu. Onlar da seçkindən sonra. Bu müxalifətin ənənəvi metodu deyil. Bu tarixdir. Bəli. Bunu vaxtilə, bax sizə nümunələr də gətirim. Bax, Bəli. Pinochet İlham Əliyevdən də daha qəddar idi. Pinochetin qurduğu siyasi sistem daha repressiv idi. Amma sonucda nə baş verdi? Referendum keçirildi və dediyim kimi müxalifət, bax, həmin o kampaniyanı, yəni uğurlu bir kampaniya apara bildi, maksimal dərəcədə cəmiyyəti mobilizasiya edə bildi. Halbuki onların da resursları yox idi. Onların da müxalifət, belə deyək də, çox zəif idi. Yox kimi bir şey idi. Amma sonuc etibarilə onlar, yəni Çillidə bunu, mən dediklərimi edə bildilər yəni. Əslində biz də müəyyən mənada bu nümunələrə istinad edirik. Və referendumda insanlar gəlib Pinochetə yox dedilər. Və sonucda nə baş verdi? Sonucda Pinochet istefa vermə məcburiyyətində qaldı. Çünki insanlar meydana axışmağa başladılar.
Çünki həqiqətən də 70 faizə yaxın, yaxud 60 faizə, tam dəqiq yadımda deyil, həqiqətən də seçkilərə gəlib yox demişdi. Amma Çilinin seçki komissiyası, yəni indi yadımda deyil onların adı, mərkəzi seçki komissiyası idi ya başqa cür adlanırdı. Amma hər halda mərkəzi seçki komissiyasının funksiyasını həyata keçirən bir komissiya elan etdi ki, Pinochet əzici üstünlüklə qalib gəlib seçkilərdə. Amma bütün cəmiyyət bilirdi ki, belə bir şey yoxdur və tam əksi olubdur. Və insanlar meydana axışdı. Və elitanın içində də parçalanma baş verdi. Və sonuncu etibarilə, yəni bildiyiniz o hadisələr baş verdi və Pinochet də istifa vermək məcburiyyətində qaldı. Eyni hadisələr prezident seçkiləri olmasa da, referendum olmasa da, parlament seçkilərində Gürcüstanda baş verdi. Məsələn, Saakaşvili hakimiyyətə necə gəlmişdi? Həqiqətən də insanları inandırıb qalib gəlmişdi seçkilərdə. Ciddi şəkildə qalib gəlmişdi. Və sonuncu etibarilə də, yəni parlament seçkilərin nəticəsi olaraq, yəni bilirsiniz də, orada da Mərkəz Seçki Komissiyası elan etdi ki, Şirvanzanın partiyası qalib gəlibdir. Saakaşvilinin partiyası uduzubdur. Amma insanlar meydana axışdı, Saakaşvili özü meydana gəldi, elitanın daxilində parçalanmalar baş verdi. Amma bunlar hamısı bilirsiniz nə zaman baş verir. Güclü bir kampaniyanı aparandan sonra baş verir. Cəmiyyəti mobilizasiya edəndən sonra müxalifət baş verir. Bu real şəkildə insanların seçkilərə gəlib bu iqtidara, konkret iqtidara yox deməsindən sonra bunlar baş verir. Amma bunlar olmadığı təqdirdə təbii ki, yazıçılar çıxıb deyəcək ki, biz İlham Əliyevi dəstəkləyirik. Təbii ki, şairlər durub çıxacaq, deyəcəklər ki, biz İlham Əliyevi dəstəkləyirik. Təbii ki, Mərkəzi Seçki Komissiyası tam istədiyini edəcək. Bunlar hamısı baş verir. Yəni, elitada mobil, demək, parçalanmamış vəziyyətdə qalacaq. Ona görə, yəni, mən tam əminəm ki, İlqar Məmmədovla biz belə bir kampaniyanı apara bilərdik. Azərbaycan, mən də elə siz deyəni deyirdim. Yəni, təkcə, yəni siz Pinochet'i, yəni Çilini xatırlatdınız, Gürcüstanı xatırlatdınız. Ondan qabaq, bu din zinqablar birinci Serbiyada oldu, Gürcüstanda, Qırğızstanda, daha sonra Ukrayna'da. Yəni, bu seçkilərdən sonra insanlar küçələrə çıxdı. Mən sadəcə o vaxt dedim, yəni bəlkə sizin yeni bir metodunuz var. Məsələn, kütləvi təhətsizlik, beləcə bir şeylər. Yox? Yox. Gəlin belə danışaq da, hansısa siyasi o metodlardan danışmağın məncə burada belə deyək də, biraz düzgün deyil. Çünki o metodlar, o verəcəyin qərarlar situasiya bağlıdır, təbii ki. Amma, yəni, kütləvi aksiyalar, itayətsizlik aksiyaları və bu tipli aksiyaları heç kəs ləğv etmirdir. Və bunlar da siyasətin bir tərkib hissəsidir, siyasi təsirin metodlarından birisidir və yaxud da ən əsas metodlarından birisidir. Təbii ki, sənin əgər səsin oğurlanırsa, sənin haqqın oğurlanırsa, sən burada yalnız etiraz edə bilərsən. Burada başqa çıxış yolu yoxdur. Təbii ki, sən məhkəmələrə müraciət edə bilərsən. Bunlar da öz yerində, bunu da etmək lazımdır. Aydın məsələdir. Amma burada dinç etiraz aksiyaları mütləqdir. Çünki bunlar olmasa, düşünün ki, 60-70 faiz seçkilərə gələn vətəndaşların böyük bir hissəsinin səsi oğurlanırsa, bu ümumən götürür Azərbaycan xalqının səsi oğurlanır. Çünki bax, məsələn, müxalifət indiyənə gedən nə deyirdi? Deyirdi ki, Azərbaycan xalqının səsi oğurlanır. Düz deyir, mən razıyam. Amma bir önəmli bir məqam var. Önəmli bir məqam da ondan ibarətdir ki, indi siz təsəvvür eləyin ki, yəni müxalifət özü də bunu deyir ki, məsələn, seçkilərə 20% maksimum insan gəlir. Və hər seçkidən seçkiyədə məntəqələrə gələn insanların sayı azalır. Və indi siz düşünün ki, 20% seçkilərə gəlir, iqtidarda heç bir problemsiz, qalan 40% da, ya 50% saxtalaşdırır, həmin faizləri də özünə yazır. Bununla da heç nə baş vermir. Bilirsiniz, niyə heç nə baş vermir? Çünki seçkiyə gəlməyən insan üçün vecinə deyil ki, onun səsləri oğurlanır. Çünki o zaten seçkiyə gəlmədiyi zaman buna hazır idi. Amma siz düşünün ki, insan seçkiyə gəlir və onun səsi oğurlanır. Bax, seçkiyə gələn insanın səsi oğurlanırsa, o etiraz edəcək təbii ki. Aydın məsələdir, 100%-in 100-ü də gəlib etiraz etməyəcək. Amma onun heç olmasa 1% gəlib etiraz etsə, bu 100 min, 200 minə yaxın insan edir.
Bu ciddi bir rəqəmdir. Və dəyişikliklər də bu cür baş verir. Yəni, ilk növbədə inam yaratmaq lazımdır cəmiyyətdə. Bu inamı da təbii ki, hansısa prosesdən istifadə edib yaratmaq lazımdır. Hal-hazırda olan proses təbii ki, seçki prosesidir. Bax, bunu edə bilərdi. Və İlham Əliyev də yeri gəlmişdir, bunu çox gözəl bilir. Çox gözəl bilir. Və ona görə də bu növbədən kənar seçkilərini keçirir ki, heç kəs hazırlaşa bilməsin oktyabr üçün. Vaxtları olmasın düşünməyə, hazırlaşmağa, planlarını istədikləri kimi həyata keçirməyə və yaxud konkret olaraq mən indi realı götürürəm də. Bizim planımız nədən ibarət idi? Bizim planımız ondan ibarət idi ki, martın 1-inə qədər kommunikasiya bitəcəkdi. Ondan sonra yaxın 3 ay ərzində İlqar Məmmədovu azad etmək məsələsi var idi. Və yaxud da Azərbaycanı ya Avropa Şurasının üzvlüyündən çıxaracaqdılar, əks təqdirdə, yəni azad olunmasaydı İlqar Məmmədov, və yaxud da səs vermə hüququnu əlindən alacaqdılar. Bu da ciddi rezonansa səbəb olacaqdır. Həm Azərbaycan daxilində, həm Azərbaycan xaricində. Avropa Birliyi ilə Azərbaycanın münasibətləri körlanacaqdır. Avropa Şurası ilə zaten körlanacaqdır, çünki səs vermə hüququ əlindən alınacaqdır. ABŞ-la münasibətlər körlanacaqdır. Yəni, belə deyək də, aləm deyəcəkdir bir-birinə el diliylə desək, yəni, belə bir hadisə baş verə bilərdi. Ona görə təbii ki, bunun qarşısını almaq lazım idi və İlham Əliyev də belə bir qərar verdi. Amma bir daha qeyd etmək istəyirəm ki, bu əsas səbəb olsa da yeganə səbəb deyil. Yəni, hər halda başqa səbəblər də var. Azər bəy, bax, elə bayaq dinç kütləvi etiraz aksiyalarına toxundunuz. Yəni, hökumətin ölçüsü belədir ki, yəni, dinç etiraz aksiyası məhsul stadionu qapalı yer, yəni insanları bir neçə polis kardonundan keçirdərək ora buraxırlar. Siz də, sizin üçün də belə deyək də, dinç etiraz aksiyası bu. Yəni, hökumət deyir ki, siz əgər dinç etiraz aksiyası eləmək istəyirsinizsə, bu formada eləməlisiniz. Yəni, burdur, şəhərdə məhsul stadion var, gəlin orada dinç formada aksiyanızı keçirdin, gedin. Başqa bir forma isə, artıq hökumət başqa bir formadakı aksiyaya dinç etiraz aksiyası demir. Yəni, başqa formada əgər aksiya alındı, hökumət bunu belə deyək də, zorakılıq kimi qiymətləndirir və özü ora müdaxilə edir, zorakılıq edir, həmin aksiyanı dağıdır. Sizin üçün dinç etiraz aksiyası nədir? Məşhur dinç etiraz aksiyası odur ki, bax, seçkilər baş verdi. Biz insanları inandırdıq. 60% seçkiyə gəldi. Onun 60%-i deyəlim ki, İlqar Məmmədova səs verdi. Və cəmiyyətdə ciddi ajataş yarandı. Həm cəmiyyətdə, Azərbaycan cəmiyyətində, həm də Azərbaycan xaricində. Yəni, çünki bizi izləyirlər istər-istəməz. Və deyəlim ki, biz azadlıq meydanında, məsələm deyirəm də, mənim üçün fərq eləmir azadlıq meydanı ya başqa bir meydan. Önəmli olan o deyil. Önəmli olan insanların sayıdır. Və deyəlim ki, azadlıq meydanında mitin keçirmək istədi. Dinç etiraz aksiyası. Hakimiyyət dedi ki, xeyr, azadlıq meydanını vermirəm, gedin məhsul stadionuna. Problem deyil. Məhsul stadionuna 100 min adam gəlsə, Azərbaycan iqtidarı nə edəcək? Və həmin o 100 min, 200 min adam yürüş etsə, məsələn, deyəlim ki, prezident administrasiyasına, onda nə edəcək? Gülləyəcək insanları. Əsas məsələ saydadır. Bax, budur önəmli olan məsələ. Və 100 min insan, lap deyəlim ki, gəldi, heç arada yürüş etmədi. Və 3 gündən sonra, məsələn, ya 5 gündən sonra biz miting elan etdik, deyəlim ki, və müraciət etdi ki, demək, məhsul stadionunda yox, başqa bir yerdə. İqtidar başlayacaq cıqallıq etməyə ki, yox, burada yox, orada yox, belə. Yəni, bax, mən nəyə demək istəyirəm? Demək istəyirəm odur ki, belə bir situasiyalarda adekvat olaraq siyasətçilər qərarlar verməlidir. Bax, mən indi oturum bunun hekayəsini qurum ki, hə, biz belə edəcək, hakimiyyət belə deyəcək, obisi belə deyəcək, bubisi belə deyəcək. Qoy bu situasiya yaransın, orada biz görəcəyik təbii ki. Yəni, hələ tezdir bunları danışmaq. Amma təbii ki, biz bunları hamısını düşünürük. Yəni, hal-hazırda siyasətlə, İndi düzdür, ölkədə siyasət deyilən bir şey də qalmayıb, amma hər halda bu haqda danışırıqsa, təbii ki, bunun kitablarını da oxuyuruq, mütaliə edirik, təbii ki, müəyyən planlar da qururuq, təbii ki, hər zaman müzakirə edirik bu mövzuları ki, bax, necə etmək olar, nələr etmək lazımdır. Amma aydın məsələdir ki, nə olursa olsun, biz hər bir halda Azərbaycanda dinç etiraz, yəni,
seçkilər sonucu dinç, əgər bizim səslərimiz oğurlanacaqsa, dinç etiraz aksiyaların tərəfdarıyıq təbii ki. Və biz tam əminik ki, bu dinç etiraz aksiyalarına böyük kütlə qatılacaqsa, 10 minlərlə insan qatılacaqsa, bu Azərbaycanda ciddi dəyişikliklərə səbəb olacaq. Və bir şey də sizə deyim ki, baxın, yəni mütləq deyil ki, indi, məsələn, hakimiyyət dəyişdiyində. Ola bilsin ki, məsələn, hətta hakimiyyət dəyişməsin. Amma ölkədə vəziyyət dəyişəcək. Ciddi şəkildə ölkədə vəziyyət dəyişəcək. Artıq bu inisiativ hakimiyyətin əlindən çıxacaq. Artıq bu inisiativ yeni namizəddə olacaq, prezident namizədində olacaq. Artıq bu inisiativ müxalifətdə olacaq, Azərbaycan cəmiyyətində olacaq. Və bundan sonra da siyasətçilərin görəcəyi, yəni müxalifətdə olan siyasətçilərin görəcəyi əsas işarət olacaq ki, bu inisiativi əldən verməmək. Azər bəy, mən sizin yaxınlarda müsahibələrinizdən birinə baxmışdım. Orada siz qeyd elədiniz ki, yəni, hazırda Azərbaycanda prosesi realdan çox şey asılıdır Azərbaycanın hazırki durumu. Biz nə qədər gediksə, Azərbaycan o qədər belə deyək, geri gedəcək. Biz nə qədər prosesin öndə gedəcək, nə qədər irəli aparsaq, o qədər biz tez bu mərhələləri keçəcəyik. Yəni, siz deyirsiniz, yəni, real hazırda Azərbaycanın belə deyək, əsas müxalifət qurumudur, yoxsa gələcəkdə Azərbaycanın belə deyək, əsas belə deyək, gücü olmağa, müxalifət olmağa, yəni iddialı bir təşkilatsız. Bilirsiniz, bu önəmli deyil. Mən belə deyə də, mən biraz başqa formada demişdim. Mən bəli, bəli, mən dəqiq yazımda. Sadəcə siz nə tərdə edirsiniz elə deyirsiniz. Okey. Mən demişdim ki, Respublikaçı Alternativ Təşkilatı Azərbaycan yeni nəslin təşkilatıdır. Yəni, bu təşkilat 80-ci ilin sonlarından və yaxud 90-cı illərdən çıxan təşkilat deyil. Bu, tamamən yeni təşkilatdır. Çünki, baxın, 91-ci ildə mənim 17 yaşım var idi. Bugün mənim 42 yaşım var. Təbii ki, mən də yeni nəslin bir nümayəndəsiyəm. Amma bizdən sonra gələn də nəsil var, təbii ki. Yavaş-yavaş onlar da artıq, belə deyək də, ictimai proseslərə yavaş-yavaş gəlməyə başlayırlar. Amma bizim hamımızı götürəndə, bu 90-cı illərlə götürəndə, biz yeni nəsiliyik və 90-cı ilin siyasi təşkilatları, 90-cı ilin siyasətçiləri artıq yavaş-yavaş siyasi arenadan getmək məcburiyyətində qalacaqlar. Mən demirəm ki, getməlidirlər, mütləq olmalıdır falan. Mən bu mövzulara girmirəm yəni. Mən sadəcə demək istəyirəm ki, bu normal dialektikanın qanunudur, təbiətin qanunudur, ictimai qanundur və getmək məcburiyyətində qalacaqlar istər istəməz. Və realda yeni nəsli təmsil edən bir təşkilatdır. Və əgər bugün real nəsə alınmayacaq, yəni bizim üzərimizdə müəyyən bu missiya var və bu missiyanı biz yerinə yetirə bilməsək və bizdə nəsə alınmasa, Azərbaycan ən azı bir 10 il itirəcək. Ən azı 10 il itirəcək. Çünki yeni bir insanların, belə deyək də, ağıllı insanların bir araya gəlməsi üçün, təşkilat yaratmaları üçün, aralarından kiminsə bir lider çıxıb, irəli çıxıb özünü tanıtması üçün. Bax, məsələn, siz dediniz ki, hətta mən də bugün İlham Əliyevlə seçkilərə qatılsam, ona qalib gələ bilərəm. Amma mən İlqar Məmmədov deyiləm də, gəlin bunu açıq etiraf edək. Və mənim, deyəlim ki, İlqar Məmmədov olmağım üçün, ən azı bir 5 ilə ehtiyac var. Mən tam səmimi danışıram da burada sizinlə. Ən azı bir 5 ilə ehtiyac var. Yəni, indi mən demirəm ki, mən də gedib həbsdə oturmalıyam və eyni aqibəti yaşamalıyam. Amma hər bir halda buna vaxt lazımdır. Bu bir günə, iki günə olan bir iş deyil. İlqar Məmmədovun bugünkü siyasi bagajı və bugünkü siyasi reytingi həmin o 5 il həbsin bir zəhmətidir də, belə deyək, belə adlandıraq bunu. Budur bu. Və ölkə vaxt itirəcək. Ən azı 10 il itirəcək. Bu 10 il ərzində də nə baş verəcək, özünüz bilirsiniz. Hər halda Azərbaycanda siyasi meydanı tamamilə tam daraldacaqlar, tam yox edəcəklər. İndi mən keçən səfər yazmışdım ki, artıq bizdə totalitar, belə deyək də, totalitarizmə yaxın o üsullardan istifadə etməyə başlayıblar. Məsələn, kimisə ölkədən
xaricə buraxmamaq və yaxud kimisə teatra buraxmamaq və bu kimi praktikalar artıq Azərbaycanda yəni istifadə olunur. Bu da tam o totalitar rejimlərdən gələn praktikalardır. Məsələn, kimisə xaricə buraxmamaq hardandır? SS-dən, SS-də buraxmırdılar da insanları xaricə. Düzdür, indi bu kütləvi almayıb. Amma bu başlanğıc insanların qarşısını müxtəlif belə deyək, üsullarla, maneələrlə almaq, yəni istər turistlər olsun, istər jurnalistlər olsun, eyni praktika, yəni get-gedə sərtləşəcək. Bu gün siyasətçilərə bunu edirlərsə, sabah bunu aktyorlara, nə bilim, yazıçılara, nə bilim, rəssamlara, yəni incəsənət sahəsində işləyən insanlara, sonra iş adamlarına, sonra yəni bu kateqoriyada olan, fərqli-fərqli kateqoriyada olan insanları yavaş-yavaş bu prosesə qatacaqlar. Sonucda bir gün ayılacaq ki, biz artıq SS-yəyəcək. Və yeri gəlmişkən, bax, onu da deyim ki, iki gün öncə elə bu şairlərin, aktyorların və digər mədəniyyət işçilərinin o çıxışlarını mən dinlədim. Həqiqətən, yəni gerçəkdən o bir kanal var, nostalji kanalı. Hər göstərirlər də, məsələn, kabinəsi olan, indi aşağı-yuxarı hər kəsdə vardı o kabinə. O siyahıda olan proqramlardan birisi də budur. Hərdən mən də baxıram ona, yəni unutmamaq üçün yəni baxıram. Gerçəkdən yəni, sanki bu eseridir. Yəni, biz sanki qayıdırıq, həmin o seçkilərə qayıdırıq. Eseridə olan seçkilərdə. Məsələn, eseridə seçkilər necə seçilirdi? Bir, Komünist Partiyasının namizədləri var idi və iki, bitərəflər var idi. Bitərəflər, halbuki bitərəf filan da deyirlər, Komünist Partiyası kimi deyirdi, o da olurdu bitərəf. İndi eyni praktika baş verir. İndi siz təsəvvür edin ki, iki gün əvvəl mənə bizim realın üzvlərindən biri zəng gelir, deyir ki, mən məktəbdə çalışır da, insan müəllimdir. Deyir ki, mənə deyiblər ki, sən filansanın demək müşahidəçisi olacaqsın. Səni artıq yazmış. Yoxsa işdən səni azad edəcək. İşdən çağıracaq. Bu nədir? Bu eseriyə qayıdışdır. Yəni, demək istədiyim ondan ibarətdir ki, əgər realda bugün bu missiya alınmasa, ölkə ən azı 10 il itirəcək. Bu 10 ildən sonra tamamilə başqa ölkə olacaq və ondan sonra kimlərinsə yeni insanların siyasətə gəlməsi, uğur qazanması çox çətin olacaq və hətta müəyyən mənada mümkünsüz olacaq və müəyyən bir dövr yenə gözləməli olacaq. Necə ki, vaxtı ilə SSRİ-də 70 il gözlədilər və 91-ci ildə Azər bəy, bax, bir şey qeyd elədiniz. Dediniz ki, yəni, biz heç kimə demirik getsinlər və yaxud da qalsınlar. Əslində, həqiqətən də hər şeyi proses müəyyən edir. Yəni, biz 5 il bundan öncə, 5 il bundan öncə küçəyə mikrofonla çıxıb, yəni, Azərbaycanda bir 10 min nəfər insana mikrofonu uzadıb desəydi ki, Azərbaycanda 5 müxalifət liderinin adını çəkin, o 5 müxalifət liderinin içərisində İlqar Məmmədovun adı olmayacaqdı. Amma indi yaxınlaşıb desən ki, 2 və yaxud da 1 adamın adını deyin, orada İlqarın adı mütləq olacaqdı. Yəni, bunun üçün, yəni, belə deyək də, siz deyirsiniz ki, yəni, biz gözləm, yəni, inisiativ sizlərdir də, belə deyək, əgər nəsə eləmək istəyirsinizsə, eləyə bilərsiniz və eləməlisiniz. Yəni, Türkiyədə bir partiya, iyi partiya, səhv etmirəmsə, bir ildir yaranıb. Artıq o partiya, hər yəni, müxalifət partiyası, bütün konsepsiyasını qoyub ortaya, addımların müəyyən edib, yəni, bir ildir, yəni, real da artıq, Ona yaxındır, səhv etmirəmsə, bir müddətdir yaranıb. Yəni, əgər nəsə eləmək istəyirsinizsə, nəyə gözləyirsiniz? Real... Mənim adatlığa çıxmağının belə başa düşdüm. Real 9 ildir yaranıbdı, tam dəqiq desək. Amma, məsələn, şəxsən, mən özüm Reala 2011-ci ildə gəlmişəm. 2011-ci ilin yanvar ayında gəlmişəm. Yəni, düzdür, 7 ildir, bu da az deyil təbii ki. Və real yavaş yaranan bir partiyadır, təşkilatdır. Və
Əslində kütləviləşmə və parçalaşma, təşkilatlanma qərarını da Real son hardasa 2 ildir veribdir. Məsələn, 2 il bundan əvvəl bizim təşkilat komitəmiz yaranıbdır. Düzdür, istədiyimiz qədər, istədiyimiz kimi sürətli bir fəaliyyətimiz yoxdur. Mən bunu qəbul edirəm. Yəni, çünki bizim də səhvlərimiz var, sözsüz ki. Burada təbii ki, iqtidarın da təzyiqləri, yəni, müəyyən o bariyerlər arasımızda qoyması var. Bunlar öz yerində, amma mən indi gileylənmək fikrində deyirəm. Hər şey təbii ki, insanın özündən, təşkilatın özündən asılıdır. Təbii ki, bizim də səhvlərimiz var. Bizim də ola bilsin ki, məsələn, 2 il əvvəl verdiyimiz o qərarı bəlkə də biz 5 il əvvəl verməliydik, ola bilsin. Amma bu 9 ilin 5 ilini, məsələn, bizim sədrimiz İlqar Məmmədov həbsdədir. Bu da vaxtdır və partiyanın sədri, partiyanın lideri həbsdədir. Bu çox önəmli bir göstəricidir. Bu bir. İkincisi, 2013-cü ildən etibarən artıq Azərbaycan ciddi şəkildə dəyişməyə başladı. Yəni, məsələn, biz 90-cı illərdə olsaydık, bəlkə də yəni, real bir il ərzində çox böyük işlər görə bilərdik. Amma bugün 18-ci ildir, 17-ci ildir, 16-cı ildir, 15-ci ildir. Bu illərdə bilirsiniz, yəni həm İlqarı həbs elədilər 2013-cü ildə, həm bloqerləri sonra həbs eləməyə, jurnalistləri həbs elədilər, demək ki, media nümayəndələrini, jurnalistləri həbs elədilər, çox adamı, sivil toplum nümayəndələrini həbs elədilər. Yəni, bugün Azərbaycanda düşünün, media deyilən bir şey yox. Bugün Azərbaycanda QHT deyilən bir şey yoxdur. Yəni, bax, realın, həmin bu dediyim yeni nəslin demək istəyirəm. 90-cı illər olsaydı, bəlkə də bu, biz bu 9 il deyirsiniz, mən 9 deməyə dizim 3 il deyərdim. Bu son 3-4 il ərzində, hətta 3 ildə daha dəqiq desək, 3 il ərzində getdiyimiz yolu bəlkə də biz 1 il ərzində gedərdik. Bəlkə də, nə bilim, bir neçə ay ərzində bunu edə bilərdik. Bax, indi düşünün ki, biz qurultayımızı keçirmək üçün yer tapa bilmirik. Keçən həftə, şənbə günü biz təşəbbüs qrupunun iclasını keçirdik. Təşəbbüs qrupunda da qərar verdik ki, bugün bizim üçün önəmli olan möhtəşəm bir qurultay keçirib, məsələn, deyərim ki, 400 nəfər bizim demək seçilmiş qrupda nümayəndəmiz var. 400 nəfər seçilmiş. Və təbii ki, digər seçilməmiş üzvlərimiz də var. Hər halda biz düşünürdük ki, bu 400 nəfər qrultaya gələcək. 400 olmasa bir 300-350 nəfəri. Bir 200-250 nəfər də belə dəstək üçün gələcək. Kənardan da gələn insanlar olacaq. Biz bir belə deyək də 600-700, bəlkə də 1000 nəfərə yaxın insanın iştirak etdiyi bir tədbir keçirəcəyik. Və deyirlər də bizə 4 nəfərdən ibarətsiniz və s. bu tipli şeylər deyirlər. Yəni, öz gücümüzü göstərəcəkdir. Amma bu dəqiqə artıq buna da ehtiyac yoxdur. Bu dəqiqə bizim üçün ən önəmlisi odur ki, biz faktı göstərərək. Fakt ondan ibarətdir ki, yəni vəziyyət ondan ibarətdir ki, Azərbaycan iqtidarı deyir, siz bunu edə bilməzsiniz. Siz bunu etməyəcəksiniz. Mən imkan verməyəcəm bunu edəsiniz. Bax, bizim də bugün görəvimiz, işimiz ondan ibarətdir ki, biz Azərbaycan cəmiyyətinə və öz üzvlərimizə göstərək ki, bunu etdik. Çünki indiyənə qədər nə edirdi Azərbaycan iqtidarı? Mən bunu istəmirəmsə, bu olmayacaq. İlqar Məmmədov namizəd görmək istəmirəmsə, bu İlqar Məmmədov namizəd olmayacaq. Real partiya olmasını istəmirəmsə, qurultay keçirməsini istəmirəmsə, bu qurultay olmayacaq. Bax, bizim üçün indi bu dəqiqə 400, 500, 600 nəfərin iştirakına qurultay keçirmək deyil. Önəmli olan faktın özüdür. Hər halda biz də çalışacaq bu faktı ortaya qoyaq, yəni buna nail olur. Azər bəy, bu İlqar Məmmədovun azadlığınla bağlı məsələyə istəyirdim toxunam. Yəni, necə hesab edirsiniz? Sizcə İlqar Məmmədov bu ritorikasına davam eləsə, yəni hakimiyyətə qarşı, o azadlığa çıxa biləcəkmi? Yəni, şəxsən bu mənim yəni, subyektiv fikrimdir. Mən belə hesab edirəm ki, yəni, bütün Qərbdən, Amerikadan gələn təzyiqlərə baxmayaraq, yəni, çətin görsənir, yəni, əgər İlqar Məmmədov bu ritorika ilə davam eləsə, onun azadlığa çıxmaq şansları. Belə deyək də, hansı ritorikadan söhbət gedir? Yəni, açıq şəkildə
Yəni söhbətlərdə hər halda. hər şeydə, yəni ki, prinsipial mövqe, ortaya prinsipial mövqe qoymağı, açıq şəkildə tənqid eləməyi, yəni ölkədəki durumu olduğu kimi göstərməyi. İlqar Məmmədov bundan sonra prinsipial olmasa, hər şey öz adı ilə çağırmasa, prinsiplərini ortaya qoymasa, 5 il həbsdə olmasının onda heç bir mənası olmadı ki. Heç bir mənası olmadı. İlqar bugün, bilirsiniz, bir nümunə yaradır Azərbaycan cəmiyyətində. Bu da bu çox ciddi bir nümunədir və mən hesab edirəm ki, artıq tarixə düşən bir nümunədir. Sadəcə çox ümid edirəm ki, bu belə deyək də boşuna bir deyil. Boşuna edilən bir iş deyil. Və düşünürəm ki, bu nümunə bizə ciddi şəkildə yardım edəcək. Söhbət realdan getmir. Söhbət Azərbaycan cəmiyyətindən, söhbət Azərbaycan gələcəyindən gedir. Azərbaycanda demokratiyanın gələcəyindən gedir. İrəlidəki tərəqqidən gedir. Yəni, bunlardan respublikaçılıqdan gedir, ilk növbədə cümhurəçiliyindən gedir. Bax, İlqar elə bil ki, üzərinə bu missiyanı götürübdür. Bugün çox adam qorxur, hətta azadlıqda olan siyasətçilər qorxur. Yerlərini itirməyə, nə bilim, nəyini itirməyə. Amma İlqar Məmməd bugün həbsdə ola ola bu nümunəni göstərir. Bizim buna ehtiyacımız var bu nümunəyə. Mən yenə deyirəm, məsələ burasında deyir ki, İlqar realın sədridir. Bu, o qədər də önəmli deyir. Mən hətta belə deyim də, İlqara real prizmasından baxmanın da əleyhinəyəm. Bugün İlqar elə bir nümunə göstərir ki, o artıq realın çərçivəsindən çoxdan çıxıbdır. Və İlqarın elə yeri gəlmiş ki, bu böyük bir insanların İlqara olan rəğbəti, onun böyük bir bu reytingin olması məsələ ona görədir ki, İlqar realın çərçivəsindən çıxıbdır artıq. Və bugün biz düşünürük ki, daha əvvəlki məsələyə mən qayıdıram da, İlqar həbsdən çıxsa və namizəd olsa, burada artıq söhbət realın namizədindən getməyəcək. Burada artıq yeni nəslin Azərbaycanda dəyişikliklər etmək istəyən insanların namizədindən gedəcək söhbət. Bax, İlqarı biz bu cür görürük bugün və düşünürəm ki, bugün müxalifətə bir namizəd olaraq prezident seçkilərində məhz belə bir namizəd lazımdır. Amma iqtidar da bunu anlayır, görür və təbii ki, yəni hər şey edəcək ki, bu olmasın. Artıq edir bunu. Azər bəy, bax, İlqar barədə söhbətimizi istəyirəm, davam edəm. İlqar Məmmədovun mən blogunu oxudum, bloglarını oxuyuram. Bir bloguna rast gəldim, yəni onu türməyə düşəndən hardasa 4-5 ay sonra yazıb. Yəni orada qeyd edir ki, yəni öz həbsxana otağında oturub və axşam bir qoluma bir su düşdü və baxdım yuxarı, bundan yuxarı çarpayda yatan dustağın ağzından su qoluna düşüb və İlqar deyir ki, orada mən özümə düşündüm ki, yəni mən bu qədər fədakarlıqlar edirəm. Görəsən, yəni Azərbaycan cəmiyyəti mənə görə bir heç olmasa kütləvi aksiya, bir kütləvi piket nəyə görə təşkil edəm və deyib ki, mən ümid edirəm ki, bunu edərlər. Yəni hətta bunu da qeyd edib. Amma mən bilən real hərəkatın deyə nə qədər İlqarın azadlığa çıxması ilə bağlı nə piket keçirib, nə miting keçirib, amma digər təşkilatlar miting keçirəndə həmişə İlqarın adını da çəkirlər. Bunu həmişə qeyd edirlər. Siz niyə belə? Yəni, burada bir məsələ də var. Yəni, hətta deyim ki, bəzi məsələlərdə var ki, prinsipial məsələlərdə. Realla İlqarın fikri orada kəsişir. Razısınız siz mənlə? Ya, mən deməzdim ki, realla İlqarın bəzi, yox, mən demirəm. Sadəcə bəzi məsələlər var ki, orada kəsişir və bu məsələlər də belə deyil. Cəmiyyət üçün yetərincə prinsipial məsələlərdir. Yəni, ya, başa düşdüm. Yəni, mən demək istəyirəm ki, məsələnin qoyuluşu yanlışdır. Niyə yanlışdır? Çünki indi baxın da, məsələn, idarə heyətində, təşkilat komitəsində 10 nəfər adam var. 10 nəfər, İlqardan bir yerdə 11 nəfər. Bax, bu 11 nəfər səs verəndə biz təbii ki, İlqarın da mövqeyini alırıq. Məsələn, İlqar hərdən olur ki, məsələn, 6 nəfər hə deyir, İlqar o hənin içində olur. Hərdən olur ki, 6 nəfər yox deyir, amma İlqar o 4 nəfər hə deyənin içində olur. Yəni, burada belə deyək də, İlqar var, real var, belə bir şey yoxdur. Yəni, bu məsələlərdə, yəni belə deyək də.
Yəni elə olur ki, mən şəxsən özümü deyirəm də, məsələn, İlqar nəyəsə təklif edir, mən onun lehinə səs verirəm, digəri əleyhinə səs verir. Və yaxud başqa bir nəsə təklif edir, mən onun əleyhinə səs verirəm, digəri lehinə səs verir. Yəni bu normal bir demokratik bir avuhavadır realda bu gün olan. Ona görə mən İlqarla realı belə deyək də, iki əks qütb kimi göstərməzdim, bu yanlışdır. Amma mitinglərə gəlincə mən deyim də, yəni biz hər zaman müxalifəti tənqid etmişik ki, məsələn, bir çox işlərdə indi səmimi olmayıblar da və səhvlərini belə deyə də etiraf etməyiblər. Amma düşünürük ki, siyasətçi və yaxud təşkilatlar öz səhvlərini yaxud nəyisə düz etməyiblərsə, bunu etiraf etmək lazımdır təbii ki. Bizim də təbii ki, səhvlərimiz var. Biz də normal adi insanlarıq da. Təbii ki, mən sizinlə razıyam. Yəni, biz artıq düşünürəm ki, İlqar Məmmədovun belə onu müdafiə edən bir mitinglərin vaxtı çatıbdır artıq. Artıq çatıbdır. Bəlkə də biz yəni gecikmişik. Böyük ehtimal ilə müəyyən mənada gecikmişik bu prosesdə. Yəni biz hər zaman düşündük ki, resurslarımızı daha çox saxlayaq, riskə atmayaq. Bax, onu da bir qeyd edim. Amma hər halda düşünürük ki, resurs da öz yerində, amma biz bu prosesdə biraz gecikirik. Artıq onun zamanı çatıbdır, düşünürəm. Oldu Azər bəy, maraqlı söhbətə görə söz təşəkkürümü bildirirəm. Buyurun, sizə təşəkkürlər. Sizə də uğurlar. Oldu, hörmətli izləyicilər, bir daha xatırladım ki, günün sonu verilişi idi efirdə. Qonağımız Real Hərəkatının idarə heyətinin üzvü Azər Qasımlı idi. Sağ olun, növbəti görüşlərədir.